Azərbaycan Respublikasının Dövlət Neft Şirkəti Daşkənddə Azərbaycan məhsullarına və ölkəmizə göstərilən xidmətlərə həsr olunan iqtisadiyyatın əsas istiqamətləri, ümumi rifaha doğru addım adlı sərgidə öz stendi ilə təmsil olunur. Prezident İlham Əliyevin Özbəkistana dövlət səfəri çərçivəsində Aspromonun təşkilatçılığı ilə təşkil olunan sərgidə Sokar stendi çoxsaylı ziyarətçilər tərəfindən böyük maraqla qarşılanıb. Stenddə qurumun fəaliyyət istiqamətlərinə və əldə olunan ən son nailiyyətlərə dair məlumatlar touchscreenlə idarə olunan 5 LED monitor vasitəsilə Azərbaycan, rus və ingilis dillərində təqdim edilir. Stenddə həmçinin Sokarın müxtəlif ölkələrdə fəaliyyət göstərən nümayəndəlikləri barədə məlumatlar əldə etmək mümkündür. Burada Şahdəniz Alfa platforması, oradan boru ilə qazın Gürcüstan vasitəsilə Türkiyəyə ötürülməsi və yayılması, eyni zamanda həyata keçirilən fəaliyyətdə insan kapitalının vacibliyi neftçi obrazı ilə 3D effektlərlə təqdim edilir. Stenddə eyni zamanda Şahdəniz Bravo platformasının maketi 3D fanlarla nümayiş etdirilir. Sokar stendində həmçinin Heydər Əliyev adına neft emalı zavodunda istehsal olunan məhsullar, o cümlədən 92 və 95 aktan benzin, neft koksu, kerosin, nafta, bitumen və dizel təqdim olunur.